Həmişə toylarda ayrı əşvət. Sağ ol, sağ ol. Xeyir işlərdə belə ət kəsəsən. Xeyir toy da burada. Kimin toyudur qaqa? Malin. Malin toyu hazır. Natıqı. Natıqı, hanı natıqı, baxın natıqı. Ay, ay, sən toyunda ha. Natıqı, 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 Qaqa, bu nə et idi belə qaqa? Bu qaqa şeydir. Xalis, xalis keçədir. Hə. Keçidir orada, bax, şəsmişik dirilir. Günorta nə? Kimi də orada göstərə bilərik sizə. Günorta nə yemək olacaq? Günorta makarnası mı? Günorta şəsi. Baş pover, nə olacaq? Bulğu. Gədə var. Zibilə döndü hətta. Bu pidi. Maşallah olsun. Biz bilim ya pidi. Ya, bunu bilmirlər də. Bunu verin ki, açılsın. Hə, hə, hə. Rahat açılsın. Döyürsə qardaşım, bax döyür, bax. Oy Allah, zibilə döndü daha o et. Döymək olaq pişirəcəyik, yandı. Oşumaşımı qadın qat edin. Uşaqlar nədim sən? Həkimdə danışı. Həkim, gəl görə nə olacaq, toya bu günlərin. Ama söhüşsüz. Söhüşsüz lan, söhüşsüz. Arxaş bulğu olsun. Axşama bulğu, bəyanı. Bəy buradadır. Həkim, nə olacaq bu? Toya nə pişiriləcək? Ciyər axşamda bu gün kart olacaq və şey. Kart olacaq. Meyxanamız var. Qardaşım, şeyimiz var, kartışkamız var. Var, var. Bəs ol. Bütün tabura bəs ol. Burada. Bəyimiz. Meyxanacı qurban Muradı çək. İnşallah gələn vaxt bəyimizin balaca oğlu olar. İnşallah, inşallah. Atasını oxşamasın. Onun yığıncağını da belə qeyd edir yəni. Ha, heç nə. Allah mübarək eləsin. Allah sizin də şüz avan diləsin, qapınızı Allah açsın. Sən də əlin qolun ağrımasın. Sən də yaxşı gəlibsən, da sən cibə 5 sal. Sağ ol, qaqa, sağ ol, köməyin olsun. Çox sağ ol, var olun. Sağ ol, sağ ol, sağ ol, sağ ol. Ay, o lazımdır, qaqa, ay, lazımdır. Ay, lazımdır. Qazanaşlı. Sağ ol, qaqa, cibim var olsun. Sağ ol, çox sağ ol, qaqa, Allah köməyin olsun. Sağ ol.